Biz dünən artıq danışmışdıq, çörəyin onun qiyməti qaltdı və bu gün mən baxdım, yumurtanın da qiyməti qalxıb və digər ərzaq məhsullarının da. Bu gün buxta da yalnız çörəkdə prezidentin mntıqasından haq çirib. Yara prezidentə açıqlamışdı axı yumurta indimə. Demək belə çıxır ki, artıq prezidentin də sözlərinə məhal qoymayan və qoymaq istəmir, amma belə bir şey də var. İndi prezident deməklə də öləy ütün ətrafda bütün qiymətlər qalxırsa yumurtada qalxmaya bilməz. Məcəbu bu qiymət qalxır və filan biz bağlı tələsik çıxdı da nədir Azərbaycanın hər şey naziri olan Mücahid Cəpparovda, iqtisadiyyat nazirində əsasən də səsəndə, dedi ki, dad qaçılmazdır nədir o böhrə. Kəsin iqtisadi böhrə qaçılmazdır, da cəmiyyət hazır olsun filan-filan. Deyirik bütün Azərbaycanın tək Azərbaycan yox. Əslində bu beynəfər səviyyədə bir böhran məsələsi var, amma Azərbaycanda böhranın bu qədər ağır nəticələr verməyi illərdən bəri davam istığımız yanlış siyasətdir, analoqist siyasətdir, uzaqgörən siyasətdir və bu yaltaq məmurların, ondan sonra bax bu yaltaq ziyanların və toplumun tamamının öz taleyinə micanəli ilə cəst. Yəni Azərbaycan eee bu çox deyil bu şeyləri mən dəfələrlə demişəm. Bu Gürcüstanla Azərbaycan, e, Ermənistanla Azərbaycan, la belə digər bu ətraf ölkələr var Rusya, ölçədi, e, bir Rusya, bir biraz, ki, bizim indi Rusiya böyük ölkədir. Qalan Rusiya da müharibə vəziyyətində. Eee bir Rusiya, bir Ukrayna bizdən biraz belə deyici. Azoya çox dərəcədə. Yəni onlar həm böyükdür, həm də barədirlər. Qalın heç bir ölkə bizdən müqayisə olunan bu məs bizim yəni o sərvətlərimiz o qədər e, yəni artıqlaması ilə çox ki Allah belə verib da. Yə bizdə krizis hamidan rahat keçilmədi. Amma niyə biz hətta Ermənistandan belə e, ağır keçirdirik? Bu qədər pul, para, imkanlar, bu qədər neft, qazla ne indi yerüstü, yeraltı sərvət bütün Moskvanı nədir, Meyvenan Terabezə təmin edə bilən bir ölkə əli bu qədər kreisi aşmalı. Hələ təkcə meyvə təravəz deyim. Kəttə sərfətdə bunlar təhfə ediblər, ümətcə yoxdur. İndi qada o kälbəcərə qoy daşırlar, e, məsələn, çünki kälbəcə. O qoyunlar kimindir, məsələn, çünki o, o o qədər qoyun, o qədər nə bilirəm, indi bu ölkədə malqar dava filan var. Furlar qatıqı, pendiri, südü necə olmadı? Bu elədir. Bunya bu qədər bahalı olsun çünki ölcək, qotuqda süd də kənardan gəlir. Məsələn, beləcə yumurtaların özü kənardan gəlir. Nə? Alma, armud, meyvə, Azərbaycan meyvəsi gedir datda satılır üçdə. Məsələn, beləcə Azərbaycanla datdan Çindən qıpqal alma gəlir. Nə məsələdir bu? Azərbaycanın meyvə tərəvəz məhsulları bütün Rusiyanı təmin edir. Azərbaycanın özünə gələn Nəb-Masçuqardan qarpuz gəlir, nəmlə Özbəkistandan yemiş gəlir. Belə qardaş, niyə bu nə məsələdir? Niyədir? Deyil, monopoliya var. Ha, monopoliya deyəcək. Təsəvvür elincə e, Azərbaycan vətəndaşı üçün burdan Moskvaya, burdan nə bilə, Vladivostokal təsəvvür etmismi? Mal aparıb satmaq daha sərfəlidir. Nəinki onun Bakının üçün, cünur Bakı bazarı ilə məsələn Rusiyanın digər şəhərlə bazarı buraları qoymurlar, sadəcə buraxmırlar. Niyə buraxmırlar? Çünki o yerli maldı, istər istəməz, e, qiymət ucuz olmalıdır. E, Və monopolistlər e, qalacaq kənarda. Ölkə daxilində, e, yəni kənd təsərrüfatı məhsullarının istehsalının və bazarının təmir olunması Azərbaycanın krizisi fikcə-sona çəkməyə zəmanət verir. A bunlar nəyidirlər? Bular e, ölkə içində, baxın, məsələn, gedək isə bax Bərdə, nə bilim, o ara rayonları var da, indi ara deməyək də, o qərb rayonları var. Tobuz, Qazax, Aksitafa, gedin orada, o rayonlarda, o tarlada tutaq pomidor qəfə satırlar. Abbasının pazarında pomidor 3-4 mağdur, 5-6 mağdur. Bu nə terör olur bu? Öl də gəlir pomidor, pomidor da gəlir, ləki, nə bilir, kartof İrandan gəlir, nə bilir, ya gəlir. Nədir bu? Niyə? Çünki siyasət və sadəcə yanlış değil, bilikli şəkildə bu cür siyasət qurulur, monopolistlər üçün Bazarlar monopolistlərə tabedir. Bazarlar vətəndaşın e, orada nə mal satma haqqı yoxdur, nə də ən yaxşı alda gətirib o e, monopolistdən malını dəyərdə iməzinə verəcək. On qəpiyə səndən orada yerdə alacaq, gətirib burada 3 manata satacaq. Fikrimi dəbildinmi? Amma o, yəni bütün təkcə məsələ deyil, çox biraz uzun məsələlər var çinçində. Eee, yanlış siyasət. Və sadəcə yanlış yox xəyanətçərləsinə, xəyanətçərləsinə eee bir qəna bir siyasət. Xəyanətçərləsinə bu Azərbaycanda yerli istehsallçıların e, eee başı qabağını kəsmək siyasəti. E, yəni mümkün deyil bu ölkədə e, necə ola bilər ki, dadlı tarlada 10 qəpi olan pomidor gəlsin burada 6 manat olsun, necə ola bilər? İndi biz hər gün bazara gedib gəlirlər. İndi mən yaxşı görülürə getmirəm. Mən canımı o canımı qurtarmışam o vaxtdan ona. İndi o evdəki gedib gəlir də məsələn. Çıxı. Hər gün adamın gözü dökcür. Bax bu boyda. Çıxı. Dünən 2 manat aldığı bu gün 6 manat. Dünən dedi o bir çiyə var, elə bir çiyə o. 2 manat 40 qəpi idi bir ayda qabaq. İndi bir gün mədənələr 6 manat necə gəlir. Mən Sərdar və istifadə Ay Ayda xanım da yazır pəncərəsində yazır ki, bütün ərzaqlar bahalaşıb. bütün uzdan tutma hamısı bağlasın. Bunu da niye Mikhail Cabbarov çıxır, elan verir ki, bu, bu, bu kaçılmazdır, yani kriz <laughs> Niye? Ama o iqtisadiyyat naziri indiyə qədər Azərbaycanda hamı bilirdi, kriz evvelden de hiç bitmemişti. Antikriz siyaseti Ya bir şey varmıyor. Valide bunlar hazırladılar mı ki? Ba nə olacaq? Hələ ortadan da müharibə çıxıb, çörək məsələsi var. Elədir. İndi biz deyirik ki, yumurtanın qiyməti qalxıb. Ola bilməz. E? Da, yumurta 10 qəpikdən yerinəcək, yumurta. Pomidor 10 qəpikdən 60 qəpiyə çıxır. Ya 6 manata çıxır. Ola bilməz yumurtanın qiymətini zorla tutub saxlamaq da o da bir iş deyil ki. İndi prezident təhsilmiş də məndə artıq oradan da keçdilər və bütün hallarda Azərbaycanda qiymət başlaşması və bu qədər ağlı şəkildə krizisə doğru getmək, hələ krizisə apogeyə çatmir, Bakı kolminə çatmir. artıq Azərbaycanda həyecan siqnalı dad kimi çalınır, zillər çalır. E? Və o kulminasiyə dindən çatanda, Allah göstərməsin, Azərbaycanda adam-adam atəyəcək. Adam, adama elə belə deyilib, bu eşməyə belə baxmasın. Və bir gecədə sənin aldığın maaş toxdu illərlə insanlar bitər. İ e, yani pomidor 6 manat alalım da çörəyi 1 manat alanda, tox yumurtanı 60 qəpiyə alanda sən gör e, aldığın maaş səni 3 günə 5 gün tutar saxlayır ya pensiya. Bu surun nə olar? O zaman bu qədər ac insanlar orada var ha, açlıq var idi ha. Ehallı küçəyə səs deyirlər. O datdan eşərlərmürçü, Miko, Haymiko, ha hansı onun anti-kriz siyasətinin ismi bizdə bu bütün dünya belədir ki krizis olacaq. Elə müharibə də başlayandan sonra bu da bir əlavə krizis üçün bir ədəd yaratdı. Yəni səbəbiyyət verdi ki, artıq krizis qaçılmazdı. O zaman niyə bu hökumət işnə eləmir? Bir daha deyirəm, bax günə bu gün. Niyə Azərbaycanda ıı, yəni çəkçi sarpaqot məhsulları yetişdirən o satdıqı bazara çıxardığı adamlar üçün niyə Vladivostok məla parmaq paçıya mal aparmaqdan hasadlı, rahatlı da xeyirli sərfəldir? Niyə Bu sualın cavabını kimsə verməlidir. Biz də amma eləmişdiklər, Türkiyədə də deyil olmuşdur zamanında. O Cəmaləddin Eydərovla Fərad Əliyevin bir rəqabəti var idi o zaman, belə ciddi. O zaman da bir sloqan var idi. Həm yerli mal alsın, xeyri vətənə qalsın. Bu yumurtanın Azərbaycanda, Azərbaycan vətəndaşı tərəfindən o gəlir, Azərbaycan vətəndaşına qalıb. Sən cənc mütaanə gedib İrandan, nə bilim Türkiyədən yumurta gətirəcəm buraya. Sən pulum da o gedəcəyəm. Ürə dollar gətirilə bilər. Ordonda dollar alıb gətirib burda dollar manattan çox bahadır. Sən 100 dollarla alıb gətirdiyin mələni burda 50 manata, gündəm 80 manata, 40 manata sata bilməzsən. Bəs o zaman Azərbaycanda mən toyuq yoxdur, yumurta yoxdur. Azərbaycanda pomidor, bibər, nə bilim xiyar, nə bilim yemək karpuz bitmir. Kartof fitnesə görə də alma yoxdur Azərbaycanda. Çindən bura niyə alma gəlsin ki? Alma yoxdur Azərbaycanda. Bunların hamısı da illərdən bəri öünülən və öylən o, o balanslı siyasət, nə bilim, Aral oxusu siyasəti, uzaq görən siyasət. Alın bu da sizin uzaq görəniniz. İç zərbədən yığımdır, nokaut. Ölkə nokauta düşür. İqtidarlı, müxalifətli, toplum hamısı cəmiyyəti bir yerdə ölcə knockout vəziyyətində. Bu dəqiqə naqoutdadır. Biraz da belə getsə naqout vəziyyətinə düşəcək. Bitlər kaput getdi. Və belə olacaq. Deyəs nədir bu? Bunun cavabını kim verməlidir? Həmin o meydanlarda yaşa oğul, yaşa oğul deyən kişilər çıxsın cəmaatın qabağına. Amma o aksaqkarlar yaşa oğul deyənlər Hem de dünya görmüşler. Demeliydiler ki oğul bak vaziyet böyle değil. Biraz da bu cemaata dönün bakın. İlham Aliyev'e yaşa oğul dedi doğrudur. doğrudan ben bayağı o girişte bilmiyorum eğer tesadüf etti doğrudan diyelim. İlham Aliyev'e harada bir adam çöndü dedi ki Ay cana prezident bak ben alimem, ben bellimim ben dünya görmüşem, ben filan yerden filan yere ömrü yaşamışam ve ben, ben Rusya'da olmuşam ne bileyim e, filan yerde olmuşam bu cüret yetişat bizi Naka, evvel nakda ona saracak, sonra da rakat o saracak. Diyen oldu mu? Ha mı dedi, sağ ol, eşk olsun, senden yoktu, tek sen, bir sen, yecane sen, İndi de gelip direnin. Pensiyası, pensiyası, gün için, üç gün ya dört gün yaşamak yeteceği adam, Kornu böyle açıyor. Yaşa oğul, yaşa oğul. Oğul yine yaşasın. Oğlun yaşamasını istemeyen de iki gözle yakın altta düşsün. Bir den bir, bir defiye. Ama yaşa oğul diyen adam bir hayat terbiye. Yadınızda da taş çeseni yarısını sen yaparmıştı. Belki daha mısın? Yadınızda 80 yaşında kişiyi çıkardılar. Başına da böyle başı bir papaklat. Böyle karışın o kastümde. Değil mi 80 yaşım var. Ya yaşımdan beri bir de şey görmemiştim. Allah bir elde canını sağ və qatı icadı Daşqın Hüseynov prezidentinin ağına bağlıdır. Həmişədir. Hər hansı bir siyasət yoxdur. Bu Azərbaycan Rusiyanın bir qorxucu boydadır. Bu qorxucu dəri eləməyə nə var ki? Bu qədər də varım variantın ola. Bu qədər də varım variantın ola sənin. O zaman niyə bu ölkə krizsdan belə titrəsməli idi ki? O zada belələr ki, ə, keçiyə Qarşıda qış gəlir. Dedi nə? Mən hazıram. Əslində. Hə. Ha. İndi bu cəmaata deyillər ki, qarşıda krizis gəlir. Ha? Bəs krizis gəlir, bəs bu hökumət nə ilə məşğuldur? Hökumətin hansı bir krizis planı? Əvvəldən bilinmirdi ki, bu krizis olacaq. Maarifə başlayan gündən ciddi məsələlər atılmalı idi, yoxdur heç nə. Yoxdur. İndi də dalbadan hər gün gəlirsən, gecə səhər mağazada eşidən o qız gəlir, orada uşaqlarla dəbə ovaza yığılıblar. Her gece teze kıymetler yazılır. Her gece görün de o magazinde birbiri ne kadar mal var. Aa. Şimdi Mikhail Cabbarov çıkıp da ilan edilir ki kriz kaçılmaz. Deputatlar da ona destek verir. Bir adam da ki, bu Rusya mı bilir daha bir kriz olacak. Küsüyle muharebe başlayından sonra bizim esas ticaret partnerimiz iki partnerimiz var esas. Bunun biri Rusya'da bir kurana. Bunlar ikisi de muharebeler. Karşı karşıya. Və müharibə deməkib zordamdan ala biləcəyin də bir hər sabah vəziyyət elədəşik, çünki e, heç keçə bilməzsən o tərəfə. Təyyarələr də buraxmazlar. Onda nə olacaq? Çün. Yanlış siyasət, yanlış idarəetmə, yanlış yönətim kənardan ciddimi daxil eləyər, nəticədə bu heç kim özünü aldadı bilənməsin, cəh-guya. dünyanın her yeri var. Onu demek istiyorlar ki kriziz, beynolak, özellikle de deyil, beynolak kriziz. Niye değiller? Yani orada da var bizde de. Ha soruşlar, açı bu niye belədir? Diyor ki, hatta mesela için de, Almanya'da benzin bizdekinden bahadır. Açı ki, Almanya'da insanların hayat şeraiti var. Almanya'da ya, alır mesela çünkü ayda 15 bin avro, sen de verirsen 250 manat. Ha? Onunla sen gazın kıymeti, çılın, bir kıymeti niye bir olsun? Argument tabu mı? duranda durand. Avropada bundan bahadır. Avro dünya bazarında belədir. Siz dünya bazarına nə baxırsınız? İşlədin ki, dünyanın bazarının səna daxil var. Yəni bu elə ki, çox ciddi məsələdir. Mən doğrudan özüm də narahatam. Mən krizis məsələsi ilə Azərbaycan əvvəl naqdauna, naqda ona sonra da nakauta düşəcək. Allah göstərməsin. Biz qışdan yaza necə çıxacağıq? Mən özüm üçün, özüm üçün belə mənə eee Belə qaçıqanla heçim qorxmuram. Ha bu ölkə, bu dövlət bu tarixə əbədiyyətə barmalıdır. Nə ilə vardıracaqlar? Mikaz Cəparovla? Hə? Ya o deyir, Tatar və re digiz danışqları. Onlarla varmas, varamaz. Onlar niyə var? İlham Əliyev var, ona görə də var. Demə indi İlham Əliyevlə də varamaz. Amma İlham Əliyev də getdi. Ondan olacaq. Sınaqsa məhəmməd Əliyev yox. Düşünə bilirsən nə olacaq? Haçimiyyətçilər bir-birini boğazına çöküb boğazını çeyniyəcək. Kresto öymən oturum deyə. O da əlbəttə ki, də zaten əllərindən bərlərlərində qaşıx azdırlar. Həm bir-birini qanışmayacaq. Həm qarnına süyəcək. Həm bir-birini qanışmayə o bütün gücünü qoyacaq. Nəticə nə olacaq? İlham Əliyevlən olmaz. Və vəziyyət elə gəlir ki, İlham Əliyev sizə vurardı. Bax Aparılan Azərbaycanda yürüdülən siyasetin baş məqsədi bu olub. Hamı anlayır ki, İlham Əliyevin özü anlayır ki, İlham Əliyevlə olmur. Ama eyni zamanda hem de İlham Əliyev olmur. Bak, siyasetin aparılan, yürüdülən 30 illik siyasetin mə mənası və mahiyyəti məqsədi bundan ibarət olur. Bu kadar. Bilmiyorum, ben için diyebildim sen.